Birləşən Körpülər sərgisində ilk dəfə Azərbaycan və Britaniyalı rəssamların əsərləri nümayiş olunub. Yaraq müasir incəsənət məkanının təşkil etdiyi sərgidə James Turrell, Altay Sadıqzadə, Sara Lucas, İdris Xan, Kate Coventry kimi dünyaca məşhur rəssamların əsərləri təqdim edildi. Əcnəbi, o cümlədən də yerli rəssamların heykəl və rəsm əsərlərinin yer aldığı sərgidə gənc rəssamların da əl işlərinin təqdim olunmasına imkan yaradıldı. Bu qeyri-adi işlər kolleksiyasında Niyaz Nəcəfov, Rəşid Ələkbarov və Fərid Rəsulov kimi müasir rəssamların əsərləri də yer aldı. Birləşən Körpülər layihəsi sərgi iştirakçılarına qərb incəsənətinin əhəmiyyətini göstərməklə yanaşı, həm də ictimaiyyətin müasir incəsənət barədə məlumatlandırılmasına imkan yaratdı. Bu yaratım üçüncü layihəsidir. Burada 12 Azərbaycanlı və 13 əcnəbi rəssam iştirak edir. Hesab edirəm ki, bu sərgi yaradıcı insanları birləşdirəcək. Hər bir ölkənin mədəniyyəti fərqli olsa da, incəsənət onları birləşdirir. Bu layihədə də rəssamlar incəsənət vasitəsilə bir-biri ilə ünsiyyət quracaqlar. Bu sərgi yaradıcı insanları birləşdirəcək. Hər bir ölkənin mədəniyyəti fərqli olsa da, Birləşən Körpülər yaratan bütün dünya və Azərbaycan müasir incəsənət cəmiyyətləri arasında dialogu inkişaf etdirmək kimi əsas məqsədini bir daha nümayiş etdirdi. Sərgi həm də Bakıda keçiriləcək Avroviziya mahnı müsabiqəsi ilə üst-üstə düşəcək. Müsabiqə öncəsi şəhərə gələn minlərlə tamaşaçının marağına səbəb olacaq sərgidə nümayiş etdirilən əsərlər daha böyük, beynəlxalq auditoriyalar açılmış olacaq. Bakının həm tanınmış rəssamlarına, həm də gənc istedadlarına imkan yaradan Yarat bu layihəsi ilə Azərbaycan müasir incəsənətini dünyaya tanıdır. Azərbaycan rəssamları ilə dünyaca məşhur rəssamların bir layihədə iştirakı mənə çox sevindirir. Bu layihə çərçivəsində yaradıcı insanlar dostluq edir və fikirlərini bölüşür. Burada gənc rəssamların gələcəyini çox yaxşı görürəm. Əminəm ki, gələcəkdə Birləşən Körpülər layihəsində daha çox ölkənin rəssamları iştirak edəcək. Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə gözəl bir nəfəs gəlib. Gözəl bir ab-hava var. Bu günlərin biz yaşlı rəssamlar fikirləşirdik ki, bizim gələn nəsil necə olacaq? Doğrudan da biz baxırıq ki, bu gün gələn nəslimiz, gələn incəsənət nəsli çox böyük bir hava ilə, ab-hava ilə, çox bir müasir ab-hava ilə gəlir. Yarat incəsənət mərkəzi, müasir incəsənət mərkəzi. Doğrudan da az vaxtda çox böyük işlər görür. Dünyada və Azərbaycanda məşhur olan rəssamları bir araya gətirən Birləşən Körpülər layihəsi gənc rəssamlara dünya üzrə müasirləri ilə diyalog qurmağa imkan yaradır. Bu sərgi, yəni, obrislərindən fərq ondadır ki, burada Azərbaycan və xarici rəssamlar iştirak edirlər, yəni bildiyimiz kimi. Burada da, yəni, cürbəcür işlərdir, fərqli işlərdir. Məndə də iş burada heykəldir. Kaftar və insan, belə deyək, bu ümumiyyət silsilə işdir. Azərbaycanlı rəssamların bir yerdə ekspozisiyası, bir yerdə olan sərgisi çox mühüm bir daşıyır. Həm rəssamlar üçün, Azərbaycan rəssam, həm onlar üçün, ona görə ki, onlar da yeni bir nəfəs alırlar Azərbaycandan və digər bir ölkədən, hansı ki, müasir incəsənət bir-birinin bağlıntıdır. Və ona görə çox bir təhsil edici və çox xeyirli bir sərgilərdən biridir. Birləşən Körpülər layihəsi 2012-ci ilin ən maraqlı incəsənət tədbirlərindən birinə çevrilməklə sənətsevərlərin böyük marağına səbəb oldu. Sərgi iyunun 15-nə dək davam edəcək. Günəş Şahmalıqızı, Zahar Bayramov, Lider TV.